Hürmetlik vatandaş bir gün gelişti yerlerimizde başlayımız. Lekşiye de size hazırız. Washington'dan sözdeyimiz. Bir gün ki sağış kemen 20. yıl 5. ayının 26. günü. Haptaki seyşembe vatandaş. Bir gün ki vaziyetin eysak. Amerika Koşmuş Ştatlarının Prezidenti Trump. Andın devlet rehberleri birlikte. Erdoğan da vatan için kurban boğan Amerika askerlerinin kavristallığını verip onlara hürmet bildirdi vatandaşlar. Şundakla Amerika'nın bayrak rengi çürülgen gül çemberek takdim kıldı. Bugünkü alaycı vaziyet bu vatandaşım. Endelikli silahı bugün CNN'nin Jokumluk virüs doğrusu da belge məlumatını anlatımız. Bu məlumat mundaq verildi. Hazırgıca dünyada jokumlanğalla 5.519.878 nəfər. Vapat boğalla kesel abdürlən vapat boğalla 346.836 nəfər. Amerika Koşmuş Ştatlarda Jokumdan qalla 1.662.768 nəfər. Vapat bol qalla 98.223 nəfər. Bugün 2020 yıl 5. ayının 26. günü Amerika Koşmuş Ştatları şərq vaxtı, yəni Washington vaxtı saat 9:10 ötkəndi verilgən məlumat vətəndaş. Əndi bugün əsası tema mavzuğu köçəkli mavzumunda hörmətlik vətəndaşım. Cüngu bilən Hindistanın ciddi vəziyyəti örləşki başladı. İki tərəf əskeri qısımları çeqradı tırkəşdi. Mavzuğlu xəbər 5. ayının 26. gün Amerika Vazinin Xtaytlı proqramısı ilə anqılında xəbər. Bundaq başlanın. Cüngu bilən Hindistan çıqratalaş tartı söhbətə qatmal halət küşüb qaldı. İki tərəb köpləgən talaş tartış bulavad qarayıllarda Türk işki başladı. Nait eğer geopolitikilik toqunuş gelib çıxışı mümkən. Hindistan mətbuatları xəbər qalıb mündaq görsətdi. Hindistan və Cüngu çıqradiki ciddi vəziyyətini pəsəytəş doğrusu da elib barğan söhbət qatmal halət köçüşüb qaldı. Muşu ayının 5-7 işki devlet əskeri qısımları otturusunda çıqranın köp caylarda toqonaş yüzbədi. Hindistan'da nəşir qılındıqan müstəqillik gezit həbdinin birinci günü bir nəfər əməldarının sözlerdi nəqil kəltürəb mundaq görsətdi. Cüngu və Hindistan'ın hər tərəf, ərbi tərəf vəkilləri həbdinin axırda söhbət ötkəzdi. Lakin ilgirləş hasıl qılalmadı. Cüngu Hindistan çıqra liniyası 3488 kilometrə sözülüdü. Kalivan dəryasından tartıb iki dövlət çıqradı əməli tizginləb durğan liniyada rol oynab gəldi. Söhbət nəticəsiz axırlaşqan dinkiyin iki tərəb əskeri qısımlarına bətib, bu çıqrada əskərlərinin sanınə toluqlıdı. Hindistan Vakit gezeti haftanın birinci günü haber kılıp mundaq görsetti. Hindistan Bengun Kölü etrafıdı ki ve Kaliban tağ cilgisini turuştuk harbi kuşlarını köpeytti. Cüngu harbi taraf olsa şikirayınca 2000 etrafıda eskiri kısım evetti. Orullaşdırdı. Vaqtlıq əsləhələ quruluşunu küçəytdi. 5. ayının 5. günü Cüngu və Hindistan əskərləri Avaşalan, Ladakh İgizlikədə və Bengun Külü qırğaqlarda tirkəşdi. Və bir-birinə qarışdırıb
territoriyamızga hücum qıldı deb ayıplaşdı. İki tarafdan nurgun askar bu Türk işte yaralandı. Şunundan Qarğandı hali tutuşkan oxşaydı cuma vatandaş. 5. ayının 9. günü Şimali Sekkem rayonunda yani şundaq Türk şeş vakası yüzbədi. Hindistan ötken hafta bizden askeri kısımlarımızdan çarlaş elib berişiğe Cungu toskulluq payda akıldı dəb ayıpligen. Hindistan Taşkı İşler Ministerliği bayanatçısı Anurag Srivastava mündaq görsetti. Hindistan'ın bağırlı pahaliyetleri çigra işçi delip verildi. Çigra tizgilleşti niyesinden çıkıp ketmediydi. Cungu Taşkı İşler Ministerliği'nin bayanatçısı Cavliyecan ötkendi Hindistan'la agahlandırıp her kandak vaziyetini mürekkepleştirdiğin öz aldığı yekke hareket kılmasını talep kılganıdı. Hem de kasem verip Cungu Çigri Müdafiye kısımları Hindistan tarafının Çigri'den ütüş uğrunuşuna katli takabül durdu. Cungu Hindistan çıralırdı vaziyet ciddileşken ve keskinleşken bir peytte. Amerika Koşmuş Ştatları, Cenubu Asya ve Otra Asya'yı işleri mesul diplomat. Alice Willis, hanım 5. ayının 20. günü Cungu'na kattık tenkit kılıp, bunda görsetti. Ciddi vaziyet dünya halkının sämigi saldı ki, ve agahlandırdı ki Beycan tehdit peyda kılvatıdı. Ciddi vaziyet dünyanın sämige saldı ki ve agahlandırdı ki Cungu yaki Beycan tehdit peyda kılvatıdı. Willis hanımın da görsetti. Meyli Cenubi Denizi bolsun yaki Hindistan bilen çiralındığın çiraladı bolsun. Cungu'nun iğvagerçilikini ve kişini endişeki salıdığın hareketlerini görüp atınız. Cungu özlüksüz örülüp atan küçüden kandak paydınlıp atıdı. Kişiler bunu den güman kılıp atıdı deyip görsetti. Willis hanım.